Salam dəyərli izləyicilər, bugün sizlərə Dövlət İmtihan Mərkəzinin 3-cü qruplar üçün keçirdiyi sınav imtihanının ədəbiyyat testini izah edəcəm. Deməli, ədəbiyyatdan birinci sualdan başlayaq. Deməli, biraz yaxınlaşdıraq bunu, daha rahat olsun. Gəlin birinci sualdan baxaq. Deyir ki, 61-ci sualda şıltaq ləpələr ifadəsində tərəflərin yeri dəyişdirilərək ləpələr şıltaqdır şəklində olarsa, hansı məcaz növü alınar? Biz bilirik ki, şıltaq ləpələr deyəndə ləpə şıltaq ola bilməz, məcazi mənadadır. Və şıltaq sözü burada necə sualına cavab verir? Necə sualına cavab verirsə, deməli burada epitet var. Əgər biz orada epiteti dəyişiriksə, onda yəni ləpələr şıltaqdır deyiriksə, burada insana aid olan əlamətlər keçirilir ləpələrin üzərinə. Yəni, ləpələr şıltaqdır deyəndə burada artıq metafor olur. Deməli, cavab olacaq orada 61-də Y variantı. İndi 62-yə baxaq. İvan Krılovun ağac əsərinə aid uyğunluğu müəyyən edin. Deməli, burada ağac əsərinə aid uyğunluğu bizdən istəyir. Kəndli və ilana aid olan xüsusiyyətlər istəyir. Düşünülmədən verilən qərarın peşmanlığını yaşayır. Burada peşmanlığını yaşayan yox idi. Yəni, burada bu cavab uyğun deyil heç birisinə də. Niyyəti xeyirxahlıq olsa da zərər verməkdir. Burada kəndli əslində xeyirxahlıq eləmək istəyir. Sadəcə olaraq elədiyinin zərər olduğunu düşünmür. Heç kəsdən asılı olmadan yaşamaq istəyir. Bu, ağaca aiddir. Ağaca aid burada bizdən istəmir deyə bunu götürmürük. Vəziyyəti müdrik səsinə qiymətləndirən orada ilan idi. İlan ağaca demişdi, axı sən boş yerə başına iş açdın deyirdi. Deməli, ilan burada müdrik səsinə qiymətləndirəndir. Nitqində müəllif mövqeyini ifadə edir. Yəni, orada müəllifin mövqeyini ifadə edən ilan idi. Çünki ilan orada müdrik səsinə çıxış edərək ağaca söyləmişdi ki, sənin bu işləri görməyinə ehtiyac yox idi. Sən sadəcə gözləməli idin ki, başqa ağaclar qocalsın, onlar yox olanda onları yerini sən tutasan və sənin də kölgən ətrafı bürüyə. Yəni ki, burada cavab olacaq B variantı. Yəni, B variantı niyə oldu? Kəndli deməli burada niyyəti xeyirxahlıq olsa da zərər verən oldu. İlanda burada vəziyyəti müdrikəsinə qiymətləndirən oldu. Bir də nitqində müəllifin mövqeyini müdafiə edən oldu. Cavab nə oldu 62-də? B variantı oldu. Keçək indi o birisi suallara. 62. 63-ə baxaq. Deyir ki, Məhəmməd Füzulinin söz qəzəlinə əsasən klasteri tamamlayan fikirləri müəyyən edin. Məhəmməd Füzulinin söz qəzəlini yadınıza salın. Deyir ki, söz insanı əbədi yaşadır. Bəli, bu doğrudur. Birinci, nişancaha dəqiq dəyən oxdur. Biz söz qəzəlində belə bir cümlə ilə rastlaşmamışıq. Bu yanlış fikirdir. İnsanın dəyərini müəyyənləşdirir. Bəli, bu doğrudur. Çünki orada deyirdi ki, kim nə miqdar olsa, əhli neylər, o miqdar söz. Yəni, insan nə miqdardadırsa, onun sözü də o miqdarda, o dəyərdədir. İki doğrudur. Dünya qəminə hasar çəkə bilər. Dünya qəminə hasar çəkmək sözü Cuşqıl şeirində idi. Burada deyil. Fikri gizlətmək üçündür. Belə bir şey yoxdur. Söz fikri gizlətmək üçün deyil. Şeirdə belə bir ifadə yoxdur, yanlışdır. Könüllər alan gözəl kimidir. Bəli, şeirdə belə bir beyt var idi ki, bir əmbərin xatdı könüllər almağa göstərər hərdəm niqab-ı qeybdən rüxsar söz. Yəni, bu doğru variantdır. Deməli, 2 ilə 4 doğrudur. Cavab nə olacaq? Y variantı olacaq. Deməli, 63-də cavab olacaq. Y variantı. Yox, 2-4 yox, 2-5. Könüllər alan gözəl kimidir? Bir də insanın dəyərini müəyyənləşdir dedik də. 2 ilə 5. Bağışlayın burada. 2 ilə 5 dedik. Cavab olacaq 2 ilə 5 B variantı. İndi 64-də baxaq. 64-də bizdən nə istəyir? 64-də deyir ki, deməli, 64. Hüseyin Cavid və Cəfər Cabbarlının yaradıcılığı üçün ortaq cəhət hansıdır? Yəni, bu iki dənə sənətkarı müqayisə eləmək lazımdır. Deyir ki, komediya janrına müraciət etməmələri, daha doğrusu, komediya janrına müraciət etməmələri. Bəli, Hüseyin Cavid və Cəfər Cabbarlı yaradıcılığında komediya janrında əsərləri yoxdur. Bu, doğru variantdır. Mövzu və ideya yeniliyi ilə fərqlənən hekayələr yazmaları. Bəli, bunların hekayələr yazmaları var idi. Sovet dövrün hekayə yazmaları, daha doğrusu, Cəfər Cabbarlı da var idi. Hüseyin Cavid də biz onun o fərqli mövzuda hekayələrini görməmişik. Ümumiyyətlə, Hüseyin Cavidin yaradıcılığında dram əsərləri əsasən yer tutur.
Bir de şeirlər də var. Amma hekayə Cəfər Cabbarlının yaradıcılığında var idi. Onun deməli, müxtəlif Aslan və Fərhad, Mənsur və Aslan və Fərhad, sonra Gülzar hekayəsi. Onun çoxlu hekayələri var. Yəni, bu şeyə aid deyil. Hüseyin Cavid Yazıcılığına aid deyil bu. Deməli, burada B uyğun olmadı. C variantlı deyir ki, Sovet dövründə mədəni inqilab, yeni quruculuq mövzusunda bir əsərlər yazmaları. Mədəni inqilab, yeni quruculuq Cəfər Cabbarlıya aiddir. Əsərlərində satiraya yer vermələri, o da Cəfər Cabbarlı yaradıcılığına aiddir. Nəsr və Nəzim də drama əsərlərinin yazmaları, o da Hüseyin Cavidə aiddir. Yəni, ikisini birləşdirən cəhət hansı oldu? Komediya janrına müraciət etməmələr oldu. Cavab oldu burada A variantı. Gedək indi 65-ə baxaq. 65-də deyir ki, cədvəl əsasında müəyyən edin. Surətlər, Kərbəlayı Zal, Əbdürrəhim bəy Haqverdiyevin bomba əsəri, bir də Usta Feyzullah, Əbdürrəhim Haqverdiyevin bomba əsəri. Deməli, burada bomba əsərindən danışacaq. Ümumiyyətlə, bomba əsəri həcmi kiçik olmasına baxmayaraq, orada həmişə çaşdırıcı suallar olur. O hekayəndən deməli, o hekayə üzərində çox işləyin ki, o hekayədə həmişə çaşdırıcı suallar olacaq sizə. Kərbəlayı Zal, Əbdürrəhim Haqverdiyevin, deməli, bu obrazı ilə bağlı doğru fikir istəyir bizdən. Arvadının məsləhətinə əməl edir. Xeyr, o arvadının məsləhətinə əməl eləməmişdir. Arvadı deyir ki, baqqal dükkanı aç. O da deyir ki, mən dövlətə işləməklə qazanıram. Yəni, mən Kərbəlayı Zal orada şeydir də. Nəydi onun adı? Polis idarəsində işləyirdi. Ona görə də o deyir ki, birazdan pensiyaya çıxacam və mənim baqqal dükkanımı açmağa ehtiyacım yoxdur. Yəni, o qəbul eləməmişdir o fikri. Bir səhvdir, bizdən doğrunu istəyir, problem yaradır. İndi fikirləşin, görün, orada problem yaratmışdı mı? Bəli, problem yaratmışdı da. Çünki o problemi necə yaratmışdı? Usta Feyzullahın evində güyaşı qarpız var kimi deyib problem yaratmışdı. İstəyinə nail olur? Xeyr, istəyinə nail olmamışdı. Ona görə bu yanlışlar səsi verildiyinə görə doğru sayılacaq. Deməli, 2 doğrudur, 4 də doğrudur. Çünki yanlışların içərisində istəyinə nail olmaq verildi. Bax, istəyinə nail ola bilməmişdi, o işdən çıxartmışdılar. Feyzullah ilə bağlıdır ki, probleminin həllinə nail olur. Bəli, probleminin həllinə nail olur. O sübut eləyir ki, bəs onun evində qarpız, bomba yox, onun əslində bomba kimi düşündüyü qarpız imiş. Və bunu sübut eləyib, problemini həll eləmiş olur. Yəni, bu 3 doğru variant. Ona görə A variantı doğru gələcək burada. Evinə gələnləri qorxa-qorxa qarşılayır, bu doğrudur. Gözləmədiyi halla qarşılaşır, bu da doğrudur. Ancaq bu doğrular 5-dən 6, yanlışın altına verildiyinə görə biz onu götürməyəcəyik. Cavab olacaq 2-3-4 A variantı. Gedək indi 66-ya baxaq. Deməli, 66-cı test. 66, hə. 66-da, deməli, Süleyman Rüstəmin Təbrizim şeiri ilə bağlıdır. Deyir ki, Süleyman Rüstəmin Təbrizim şeiri əsasında klassikləri tamamlayın. Təbrizim şeirində şairin Təbrizə məhəbbəti qabarıq ifadə olunmuşdu. İndi bunun davam eləmək üçün hansıları qoysaq düzgün alınır. Cənubi Azərbaycanın taleyi ilə bağlı siyasi mətləblər öz əksini tapmışdı. Şair oxucularını açıq şəkildə milli azadlıq uğrunda mübarizəyə səsləmişdi. Yad ellərə qarşı mübarizədə tökülən qanların hədər getməyəcəyini vurğunlamışdı. Bu misal tökülən qanları bihudə gedərmi? O şeirə uyğun gəlir. Azərbaycanın ikiyə bölünməsi ilə bağlı bir sıra tarixi hadisələr xatırlanmışdı. Ayrılıqdan doğan kədər əksini tapsa da nişbin ruh hakimdir. Bax, burada sizcə hansı uyğun gələr? Cənubi Azərbaycanla bağlı. Yəni, Təbrizim şeirində hansı xüsusiyyətlər burada uyğun gələr? Burada deməli, bir uyğun gələr. Çünki Cənubi Azərbaycanın taleyi ilə bağlı siyasi mətləblər öz əksini tapır. Bu doğrudur. Orada mübarizəyə səsləmək yox idi. Ona görə 2 yanlışdır. 3-də dediyim kimi bu şeirə aid deyil, başqa şeirə uyğundur. 4-də dedi, 2-yə bölünməsi ilə bağlı tarixi hadisələr xatırlamışdı. Xeyr, orada 2-yə bölünməsi ilə bağlı tarixi hadisəyə xatırlatmır. Ayrılıqdan doğan kədər əksini tapır. Nişbin ruh hakimdir. Bəli, burada şeirdə yadınızdadırsa deyirdi, söyüdlərin kölgəsində igidlər, babalardan dinləyirlər məsləhətlər zat. Yəni, o həmin o bəhddə nişbinlik var idi. Yəni, şair əvvəldə biraz kədərli yerlər toxunsa da, sonda nişbinliyi, həmin o bəhddərdə nişbinliyi var idi. Ona görə də
kədər əksini tapsa da şehirdən heç bir ruh hakim dediməsi düzgündür. Cavab olacaq 1 ilə 5, o da D variantı. Sonra 67-ci suala baxaq. 67-ci sualda deyir ki, Eylərvin diaqramına əsasən Cəlmə Məhkulzadənin Qurbanəli bəy və anamın kitab əsərlərini Venn diaqramına uyğun tapın. Deməli, burada Qurbanəli bəy ilə bağlı, bax, anamın kitabı dram əsəridir. Qurbanəli bəy isə dram yox, anamın kitabı trajikomediyadır. Trajikomediyadır və Qurbanəli bəy isə epik növdə yazılan hekayədir. Deməli, 1-ə C uyğun gəlir. Milli birliyin vacib olması fikri əsaslandırılmışdır. O, anamın kitabına aiddir. Bədii gülüşdən məharətlə istifadə olunmuşdur. Hər ikisinə aiddir. Sonra, bir sıra ictimai mətləblərə yer verilir. Bu, hər ikisinə aiddir. Həyat hadisələri obrazların danışıq və hərəkətlərinin vəhdəti yolu ilə verilmişdir. Danışıq və hərəkət hansında olur? Dram əsərlərində, trajikomediyada, faciədə, bunlarda əks olunur, komediyada. Deməli, burada Y uyğun gələcək 2-yə. 2-yə G ilə A uyğun gəlirsə, deməli, 1-ə də C uyğun gəlir. Cavab olacaq Y variantı. 1, C, 2, A, Y, 3 də B, D. Çünki 1-də Milli Birliyin vacib olması anamın kitabı idi. Danışıq hərəkətlə yolundan əsərin verilməsi yenə anamın kitabı idi. Yəni, A ilə Y uyğun gəldi. Qurbanəli bəy hekayə olduğuna görə epik növə aiddir. Ona 1-ə C uyğun gəldi. Hər ikisinə aid gələn bədii gülüşdə məharətlə istifadə olunması idi və bir sıra ictimai mətləblərə yer verilməsi idi. Cavab olacaq 67-də Y variantı. Keçək 68-ə. 68. Həm lirik, həm də epik əsərlər yazmış sənətkarlardan ibarət zərgərini tamamlayın. Həm lirik əsərlər olsun, həm də epik əsərlər olsun. Deməli, Xaqani Şirvaninin, Füzulinin, Xətainin. İndi biz burada eləsini tapmalıyıq ki, həm lirik yazsın, həm epik yazsın. Natəvan aid deyil, o lirik yazıb. Nəsimi lirik yazıb. Qutqaşınlı hekayələr zat yazmışdı. Məhsəti Gəncəvi lirik şeirlər yazmışdı. Hə, Qasım Bəy Zakir burada uyğun gəlir. Çünki Qasım Bəy Zakirin həm mənzum hekayələri, təmsilləri var, həm də lirik şeirlər yazmışdı. Yəni, həm lirik, həm də epik yazmışdı. Ona görə 68-də Y variantı olacaq. Sonra 69-a baxaq. 69-da artıq bizdən hadisələrin ardıcıllığını istəyəcək. 69-da, hə. Deyir ki, keçən ilin son gecəsi əsərinə aid hadisəl ardıcılığını müəyyən edin. Rəfiqəsi Dilarəni direktorun tapşırığı ilə müsamirədə oxumağa dəvət edir. Tofiq dostları ilə yenili qarşılamaq üçün dostlarından birinin evinə gedir. Anar Üstəmi nişanlısına zəng etməyə razı salır. Səkinə Həmidəyə yenili onlarla keçirməyi təklif edir. Gülarə Vaqifi Həmidənin yanında qoyub gedir. İndi gəlin bir məntiqlə fikirləşək. Burada hadisələrin sizcə ən birinci hansı baş vermişdi? Bir düşünün. 69-cu sualda bir düşünün. Orada birinci Səkinə Həmidə xalaya yeni ili onlarla keçirmək təklif eləmiş, yadınızdadırsa. Sonra Tofiq dostlarıyla yeni ili qarşılamaq üçün dostlarından birinin evinə getməsi uyğun gəlir. Deməli, 4, 2. Sonra Dilarəni direktorun tapşırığı ilə oxumağa dəvət eləməsi 1. Sonra Gülarə Vaqifi Həmidən yanında qoyub gedir. Ondan sonra artıq hamı çıxıb getmişdi, bir dənə Rüstəm qalmışdı evdə. Anası Rüstəmə deyir ki, dur nişanlığına zəng elə, barış. O da barışmaq istəmir. Deyir, ana, sənin xətrinə barışacam. Bax, bu artıq üçüncü, ən axırıncıya aiddir. Deməli, cavab olacaq 4, 2, 1, 5, 3, C variantı. 69-da cavab olacaq C variantı. Keçək 70-ə. Deməli, 70-ci sual hansıdır? 70, hə. Deyir ki, Əhməd Cavadın Səsli Qız əsəri ilə bağlı yanlış fikri müəyyən edin. Sara Xaqana ölkəmizin ulduzu kimi təqdim edilir. Bəli, bu doğrudur. Saranın şücaətindən sonra xalq son gücünü toplayaraq ayağa qalxır və düşməni tarmar edir. Düşmən şahın gəlişi məcburi şəkildə qanuni bayram kimi qeyd olunur. Xaqan əski şahın bəzətdirdiyi köşkdə əylənmək qərarını verir. İşğalçılara qarşı münasibətdə müxtəlif təbəqələrin nümayəndələri yekdil hərəkət edirlər. Bu əsərlə bağlı bir fikirləşin, orada hadisələr necə baş vermişdi? Orada
müxtəlif təbəqənin nümayəndələri yeşdil deyildilər. Onlar düşmən tərəfə keçmişdilər. O qalib gələn düşmən var idi. Onlar tərəfə keçmişdilər. Şeyx idi, tacir başı idi. Onlar hamısı düşmən tərəfə keçənlər idi. Ona görə də Y variantı uyğun gəlmir. Demək, cavab olacaq Y variantı. İşğalçılara qarşı mübarizədə müxtəlif təbəqələrin yeşdil olması yanlış variantdır. Cavab 70-də Y variantıdır. Sonra 71-ə baxaq. 71-də nümunə ilə bağlı səhv fikri müəyyən edin. Bənövşə tək əmbər zülfün buy verir, hər yuyub sərəndə həvaya Zeynəb. Onun ətri dimağından üzməsin, əmanət et bəadı səbaya Zeynəb. Vaqifin Zeynəb şeirindəndir. Nümunədə rədif işlənmişdir. Bəli, burada səbaya, həvaya sözləri, qafiyələnən sözlərdir. Ondan sonra gələn bu Zeynəb sözləri rədif sayılacaq. A variantı doğrudur. Qoşmanın ilk bəndidir. Qoşmanın ilk bəndində qafiyələmə quruluşu A, B, C, B şəklində olur. Baxaq, buy verir, üzməsin, həvaya, səbaya. Bəli, qoşmanın ilk bəndidir. Nümunədə inversiya işlənmişdir. Badı səbaya əmanət et. Burada feil əvvələ keçibdir deyə inversiya da vardı. Zeynəb sözü təkrirdir. Təkrir deyil. Təkrir o zaman olardı ki, ondan qabaq gələn sözlər, yəni bax burada qabaqda gələn sözlər var ha. Həvayədir, sonra burada səbayədir. Bu sözlər qafiyələndiyinə görə Zeynəb sözləri təkrir yox, rədif sayılacaq. Yəni burada təkrir var deməsi səhvdir. Cavab olacaq D variantı. Birinci nümunədə təşbih vardı. Bənövşə tək əmbər zülfün buy verir. Burada zülf saç mənasındadır. Saçının bənövşə kimi ətirli olduğunu deyir. Yəni bənövşəyə bənzədir deyə burada təşbih var. Cavab olacaq 71-də D variantı. Çünki 71-də D variantı niyə oldu? Ona görə ki, Zeynəb sözü orada təkrir yox nə olmuşdu? Təkrir yox, orada rədif olmuşdu. Ona görə D variantı doğru variantdır. Keçəyəm 72-ci suala baxaq. 72-ci sualda Hikmətin fəziləti ilə bağlı bizdən soruşacaq. Deməli, 72, Başxanovun Hikmətin fəziləti əsəri ilə bağlı səhv fikri müəyyən edin. İranda ölüm ayağında olan bir həkim öz üzüyünü hökmdara göndərərək onun müdrik bir adama verilməsini vəsiyyət edir. Bu doğrudur da, var idi həmin əsərin içərisində. Səhv istəyir bizdən. Şah həkimin vəsiyyətini icra edərkən heç kəsdən ehtiyat eləmir. Amma orada var idi, ehtiyat edirdi divanələrdən sözü. Bax, ona görə iki yanlışdır. Şahın verdiyi 3 sualı orada olan bir qoca müdrik səsini cavablandırmışdı. Bəli, 3 sualı cavablandırmışdı. Yaxşılıq nədir? Ən yaxşı şey nədir? Ən hünərli olan nədir? Ən yaxşı şey nədir? Demişdi, yaxşılıqdır. Ən xeyirli şey nədir? Onun cavabını vermişdi. Ən lazımlı şey nədir? Onun da cavabını vermişdi. Xeyirli şey demişdi ki, həqiqətdir. Ən yaxşı şey yaxşılıqdır. Ən lazım olan da həqiqətdir demişdi deyəsən səhv eləmirəmsə. Birinci, bax burada deyir ki, şahın yox, bax orada 3 dənə sual var idi fikrimdən çıxmasın. Bax birincisi hansı idi? Orada 3 sualdan birincisi deyirdi ki, ən xeyirli şey nədir? Alverçə deyirdilər ki, alver verir avacdır. Bu isə deyir ən xeyirli şey hünərdir. Sonra deyir, ən yaxşı şey nədir? Deyir, yaxşılığın özüdür ən yaxşı şey. Deyir, bəs ən lazım olan şey nədir insana? Deyir ki, o da həqiqətdir. Yəni, insana lazım olan şeyin həqiqət olduğunu deyir. Sonra burada indi gəlin səhvlərə baxaq. Üç, şahın verdiyi, bunu dedi ki, düzgündür. Şahın vəziri üzüyün qocaya verilməsinə etiraz edir. Xeyr, etiraz eləmirdi axı. Deyirdi ki, demişdi, kim suallara düzgün cavab versə ona verəcək, ona da vermişdi. Şah üzüyünü kimə çatması ilə bağlı qərara xalqın öhdəsinə buraxır. Xeyr, öhdəsinə buraxmır. Özü elə düzgün cavab verdiyinə görə şah həmin üzüyü həmin o qoca kişiyə verir. Cavab olacaq 2-4-5 A variantı. Sonra burada baxaq 73-ə. Deməli, Hüseyin Cavidin İblis əsərində öz əksini tapmış əsas məsələləri müəyyən edin. Ədalətsiz müharibələrin törətdiyi faciələr, milli mənəvi dəyərlərin yaşadılması, qalib ordunun insanlığa qarşı yönəlmiş cinayətləri, doğma yurtlarını müdafiə edənlərin faciəli aqibəti, səbatsız insanların nəfsinin quluna çevrilməsi. Burada uyğun olanlar, səbatsız insan, yəni dözümsüz, səbatsız səbr eləməyən mənasındadır. Səbr eləməyən insanların nəfsin quluna çevrilməsi var idi də, Arif elə həmin obraz idi də ki, nəfsinin quluna çevrilmişdi. Biri 5-dir. Bir də ədalətsiz müharibələrin törətdiyi faciələr. Orada müharibələrin nifrət var idi axı. Ona görə 1-dən 5 uyğun gəlir. Milli mənəvi dəyərlərin yıxılması elə bir şey yoxdur. Qalib ordu söhbəti yoxdur. Doğma yurdu müdafiə edənlərin faciəli aqibəti.
Elə bir şey yoxdur. Deməli, cavab olacaq burada 1 ilə 5, 73 də A variantı. 74-də baxaq. İsmail Şıxlının Dəlikül əsəri roman janrındadır fikrini təsdiq edir. Yəni, burada bizim romana aid olan xüsusiyyətlərimizi bilməyimiz lazımdır. Tənqidi və nəsətamiz məzmunu ilə seçilir. İri həcimli və çox şaxəlidir. Biz bilirik ki, roman iri həcimli, çox şaxəli olmalıdır. Biri 2-dir cavabın. Ziddiyyətli xarakterə malik obrazlar yaradılmışdır. Təsir və təhkir əsasında yazılmışdır. Xalqın dərdini, öz dərdi bilən obrazlar var. Burada roman janrına aid olan xüsusiyyət 2 dənədir. İri həcimli, çox şaxəli olması, bir də təsir və təhkir əsasında yazılması. Biz bilirik ki, epik növdə olan əsərlərdə təsir və təhkir olur. Roman da epik növ olduğuna görə Epik növdə olduğuna görə deməli burada təsir və təhkiyə vardır. Deməli cavab olacaq 2 ilə 5. 2 ilə 4. 2 ilə 4. C variantı. 74-də nə oldu cavab? 74-də oldu C variantı. Keçək indi 75-ə. Nizami Gəncəvinin Sultan Səncər və Qarı əsərindən götürülmüş beytlərin izahı ilə bağlı uyğunsuzluğu müəyyən edin. Zalimliğin bəllidir, işin peşən talandır, sən ki hindli quldursan, türk olmağın yalandır. Şahın zalimliği, talançılığı vurgulanır, onun türklükdən uzaqlaşdığı diqqətə çatdırılır. Bu doğru variantdır. Dedi, ey qozbel qarı, söylə filan gecədə, filan kəsi kim vurdu yaşadığın küsədə? Kəfli bir darğanın qarıya qarşı əsassız ittiham əksini tapır. Bəli, ey şah, dada çatmasan olurkən qəlbim kabab, Qiyamətin günündə çəkilər səndən hesab. Qarı demək istəyir ki, əgər şah onun köməyinə çatmasa, o qisası qiyamətə qoymayacaq. Xeyr, burada belə demək istəmir. Deyir ki, ey şah, əgər sən mən dadıma çatmasan, qiyamət günündə səndən hesab çəkiləcək, səndən soruşacaqlar ki, niyə belə eləmirsən? Yəni, burada qiyamət günündə qalmayacaq yox, yəni qiyamət günü soruşacaqlar. Cavab C variantı 75-də. 76-ya baxaq. 76. Hə, burada deməli Koroğlu dastanı ilə bağlı ardıcıllığı istəyir. Ardıcıllıq yox, daha doğrusu burada hər bir obraza aid olan xüsusiyyəti istəyir bizdən. Hasan Paşa, Ərəb Reyhan, Bolu bəy. Deməli burada istəyirdi ki, digər qoşunların başında dayananlardan biri Koroğlunun başını qaçsın, özü sonra işə başlasın. Sizcə bu hansı olar? Bu olar Ərəb Reyhan. İstəyir ki, Koroğlunun üstündə hamıdan qabaq özü geçsin, işi tək başına görsün ki, o biri paşaların adı çıxmasın. Bunu eləyən Bolu bəy idi. İstəyirdi ki, iki qoşun başçısını qızışdırıb Koroğlunun üstündə göndərsin, lap axırda özü geçsin. O da Hasan Paşa idi. İstəyir ki, qoşunu Sənlibeldə yaxınlığında qoyub, Koroğlunun üzərində tək başına geçsin. İstəyirdi ki, özü xəlvətli Sənlibeldə gedib Koroğlunun yalışını ya başına gətirsin. Deməli, burada uyğunluq necə oldu? Gəlin bir baxaq. Burada uyğunluq